Təşkilatı idarə etmə əsasən təşkilatda axsayan hissələrin, yəni daha da yaxşılaşdırmağa ehtiyac olan hissələrin, bölmələrin müəyyənləşdirilməsi və onu necə daha yaxşı hala gətirə biləcəyimiz üzərində düşünülməsi prosesidir. Təşkilatı idarə etmənin asanlaşması üçün mütləq təşkilat daxili ünsiyyət güclü olmalıdır, xoş olmalıdır, eyni zamanda informasiya mübadiləsi doğru olmalıdır və daxili administrativ münasibətlər doğru müəyyənləşdirilməlidir. Əks halda bu bir stres yaradacaq. Əgər təşkilatı idarə etməni yaxşılaşdırmaq istəyiriksə, burada həm protokol əməliyyatlarına, həm də ki insani münasibətlərə diqqət eləməyimiz lazımdır. Çünki nəticədə bu təşkilatı irəli aparan qüvvə təşkilatın personalıdır. Personal nə qədər güclü olarsa, təşkilat daha çox irəli gedəcək. Məqsəd personalın gücləndirilməsindən və təşkilatla bağlılığından, bütövlüyündən ibarətdir.